Onlar Yerusəlimə yaxınlaşarkən, Zeytun dağının yamacındakı Betfage ilə Betaniyə gəldikləri zaman, İsa şagirdlərindən ikisini göndərərək onlara dedi, Qarşınızdakı kəndə gedin. Ora girən kimi hələ heç kəsin minmədiyi, bağlanmış bir sıpa tapacaqsınız. Onu açıb bura gətirin. Kim sizdən soruşsa, bunu nə üçün edirsiniz? Ona bu sıpa Rəbbə lazımdır, tezliklə yerinə qaytaracaq deyin. Onlar getdilər. Küçədə bir evin qapısının kənarına bağlanmış sıpa tapıb onu açdılar. Orada duran bəzi adamlar onlardan soruşdu. Neyiniyirsiz? Bu sıpanı nə üçün açırsız? Şagirdlər İsa'nın dediklərini onlara təkrarlayanda o adamlar şagirdlərə imkan verdi. Onlar sıpanı İsa'nın yanına gətirdilər və öz paltarlarını sıpanın üstünə sərdilər. İsa sıpanın belinə mindi. Bir çoxu paltarlarını, bəzisi də ətrafdakı ağaclardan kəsdikləri budaqları yola döşədi. İsa'nın önündə gedənlər və ardınca gələnlər belə nida edirdilər. Hosanna! Rəbbin ismi ilə gələnə alqış olsun! Atamız Davudun gələn padşahlığı xeyir dualı olsun! Ən ucalarda Hosanna! İsa Yerusəlimə daxil olub məbədə girdi. O hər şeyə nəzər saldı. Sonra 12 şagirdlə bərabər Betaniyə getdi. Çünki artıq gec idi.